növbəti il keçiriləcək qəbul imtahanlarında tarix fənnindən 44 günlük vətən müharibəsi üzrə tapşırıqların hansı material əsasında hazırlanacağı məlum olub. Belə ki, Dövlət İmtahan Mərkəzinin saytında 2-ci Qarabağ Savaşı mövzusu ilə bağlı hazırlanmış məqalə yerləşdirilib. Müharibənin xronologiyasının yer aldığı məqalə ötən ildə dərc olunub və cari ilin qəbul imtahanlarında suallar məhz həmin məqalə üzrə seçilib. Redaktiv olunmuş yeni variantda isə son bir ildə mövzu üzrə yenilənən xəbərlər də öz əksini tapıb. Tarix fənnindən vətən müharibəsinə dair tapşırıqlar məhz yeni məqalə əsasında tərtib olunacaq. 2022-ci ildə tarix fənni üzrə imtahan verən abituriyentlər nəzərə almalıdırlar ki, qəbul imtahanlarında həmin bax bu məqalədən də suallar istifadə olunacaqdır. Ona görə də onlar bundan tanış olmalılar. Bu formada təqdim olunmanın əsas səbəblərindən də biri oldu ki, bilirsiniz ki, dərsliklər obyektiv səbəblərdən bir neçə ildən bir yenilənir və bizim bu tariximizin, parlaq tariximizin bir hissəsidir vətən müharibəsi. Onların bu dərsliklərdə yer tutması müəyyən qədər vaxt aparacaqdır. Yeni məqalə həm Azərbaycan, həm də rus dilində yerləşdirilib. Tarix fənnindən imtahan verəcək abituriyentlərə bir və ya iki sual təqdim olunacaq. Bilirsiniz ki, orta məktəbdə tədris olunmur, hələ ki tədris olunmur. Baxmayaraq ki, vətən tarixi tədris olunur, amma deməli, həmin dərslikdə salınmış mövzular artıq yeni dövrü tamamilə əhatə eləmir. Çünki vətən tarixinin, vətən müharibəsindən sonraki dövrdə bu istiqamətdə xeyli mövzularda yenilənmə olmuşdur. Bu nəzərə alaraq Vətən İmtahan Mərkəzi abituriyentlər üçün çətinlik yaşamasınlar deyə məhz həmin imtahan suallarını qeyd etdiyim kimi müvafiq linklə öz saytında yerləşdirmişdir və bu imtahan suallarını yükləmək hər bir abituriyent üçün əl çatandır. Hazırda 11-ci sinifdə oxuyan şagirdlər həmin mövzularla bağlı dərsliklərdən məlumat almayıblar. Qeyd edək ki, materiallar ödənişsizdir və hər kəs Dövlət İmtahan Mərkəzinin saytından öz kompüterinə yükləyə bilər. Nilufər Səlim, Rıza Fəttahov, Telesəhər.